Hər vaxtınız xeyir olsun dəyərli dostlar. Bu küçəni Xırdalanda yaşayan çox şəxslər tanıyır. Aytaz restoranından Misir parkına və Heydər Əliyev adına parka gedən küçədir. Xırdalanın mərkəzi hissəsidir. Parklara yaxındır. 2 saylı, 9 saylı məktəblərə yaxın yerdə Leningrad layihəli mənzilimiz satışa çıxıb. Mənzilimiz gördüyünüz bu küçədə yerləşir. Alıb kiraya vermək üçün də ideal təklifdir. Şəxsi yaşayış üçün də idealdır. Gəlin keçək mənzilin yaşayış sahəsi ilə tanış olaq. Dəyərli izləyicilər, biz hal-hazırda mənzilin yaşayış sahəsindəyik. Mənzilimiz tam təmirli, tam şəraitli bir mənzildir. Hal-hazırda sahibi özü yaşayır. İndiyə qədər kiraya verilməyibdir. Alıb kiraya vermək üçün də ideal təklifdir. Şəxsi yaşayış üçün də çox ideal bir variantdır. Bu qiymətə demək olar ki, Leningrad layihəsi satışda bu dəqiqə yoxdur. Qiyməti də elan edirəm 79.000. Real alıcıya cüzi endirim ola bilər. Çünki demək olar ki, Leningrad layihələri adətən baha olur. Yəni bu qiymətə Xruşovka layihələri satırlar. Ona görə də ideal təklifdir. Əldən qaçırmayın. Burada yerləşir mənzilimizin mətbəx hissəsi. Bir otaqdan 2 otağa düzəlmə mənzil olduğuna görə mətbəximiz keçirilib eyvan hissəyə. Kombi sistemini görürsünüz. Birbaşa çölə pəncərəsi var. Belə bir xudmani mətbəximiz var. Sənədi kupçadır. Kupça əldədir. Alqı-satqıya tam hazır vəziyyətdədir. Evdə qalacaq yataq mebeli, qardirob şkafı indi sizə göstərəcəm. Kombi sistemi və mətbəx mebeli. Qalan əşyalar evdən çıxarılır. Çünki qiymət elə bir qiymət qoyulub ki, yəni təcili satışdır, real qiymətdir. Kim alsa Allah xeyir versin. Qonaq otağını sizə təqdim etdim. Gördüyünüz kimi çölə ayrıca bir pəncərəsi var. Təmir şəraiti əladır. Çox səliqəli vəziyyətdədir. Belə bir dəhlizimiz var. Çöldən giriş qapısını görürsünüz. İçəri daxil olarkən burada sağda yerləşir belə bir termosu və dəhlizdə belə böyük bir qardirob şkafımız var. Sanitar qovşaq, hamam otağı birlikdədir. Belə bir dəhlizimiz var. Dəhlizi sizə göstərirəm. Sanuzel qovşağı da təmirli və şəraitli vəziyyətdədir. Gördüyünüz kimi aksesuarlarla təchiz olunub. Bugünkü gündə evin təmirə heç bir ehtiyacı yoxdur. Hazır gir yaşa vəziyyətdədir və dəhlizi bir də sizə göstərirəm. İndi sizə təqdim edəcəm mənzilin yataq otağını. Sənədləri qaydasında alqı-satqıya tam hazırdır. İndi gəlin keçək mənzilin yataq otağı ilə tanış olaq. Bu hissədə yerləşir mənzilimizin yataq otağı. Yataq otağının ölçüsü də genişdir. Layihə üzrə bildiyiniz kimi bura mətbəx olub. Mətbəx keçirilib zalla paralel və burada isə geniş bir yataq otağı əldə olunub. Çox təcili satışdır, əldə etməyə tələsin. Bu günə bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.